Mərkəzi Gömrük Hospitalında ürəyin aorta qapağı TAVI proseduru ilə dəyişdirilib. Prosedur Mərkəzi Gömrük Hospitalının kardiologiya şöbəsinin rəisi, struktural ürək xəstəlikləri üzrə yandal uzmanı, invaziv kardioloq İlqar Tahiroğlu və komandası tərəfindən Mərkəzi Gömrük Hospitalında açıq ürək əməliyyatı aparılmadan bud arteriyasından girilərək həyata keçirilib. Kateter vasitəsilə bud arteriyasından daxil olub ürək qapağının protezləşdirilməsi müasir tibbi texnologiyaların tətbiqi sayəsində mümkün olub və tibbin ən son nailiyyətlərindən biri hesab edilir. Qeyd edək ki, TAVI əməliyyatı zamanı qasıq bölgəsindəki kiçik kəsikdən bud arteriyasına girilir. Kateter ürəyə çatdıqdan sonra ürəyin sol mədəciyi ilə aorta damarı arasındakı qapaq süni qapaq protezi ilə əvəz edilir. Açıq üsulla ürək qapaqlarının dəyişdirilməsi ilə müqayisədə TAVI əməliyyatının bir sıra üstünlükləri vardır. Əməliyyat zamanı ürəyin dayandırılmasına, süni ürək qan dövranına ehtiyacı olmur. Döş qəfəsi açılmadığı üçün əməliyyatdan sonra sağalma müddəti qısa olur. Ağırlaşma faizi olduqca aşağıdır. Əməliyyat qısa müddətdə başa çatır və xəstə əməliyyatdan 24-48 saat sonra evə yazılır. Mən İlqar Tahiroğlu, Mərkəzi Gömrük Hospital Kardioloji Şöbəsinin rəisi. Mən bugün sizə günümüzdə yayılmış ürək damar xəstəlikləri haqqında məlumat vermək istəyirəm. Artıq bütün yaş qruplarında olduğu kimi biz ürək damar xəstəliklərinə rast gəlməkdəyik. Öncələri sadəcə çox yaşlı insanlarda rast gəlirdiksə, artıq özəlliklə də miyokard infarktına, yəni ürək infarktına bugün daha gənc yaşlarda rast gəlməyə başlamışıq və bunun bir çox səbəbləri var. Siqaret, energetik içkilər, genetik faktorlar, xolesterin yüksəkliyi kimi bir çox səbəb göstərilə bilər və artıq bizim normal insanımızın 40 yaşından sonra rutin taramalarını, xolesterin analizlərini, ümumi check-up'larını axsatmaması gərəkir. Biz də bugün invaziv kardiologiyanın inkişafı ilə bərabər dünyadakı inkişafına paralel olaraq Mərkəzi Gömrük Hospitalımızda da kardiyo-ürək mərkəzi olaraq fəaliyyət göstəririk və dünyada tətbiq olunan bir çox əməliyyatı bugün rahatlıqla öz xəstəxanamızda həyata keçiririk və 24 saat angiografiya xidməti verən və stasionar ambulator xidmət verən şöbəmiz mövcuddur və xalqımızın xidmətindədir. TAVI əməliyyatı xüsusilə ciddi yanaşı xəstəlikləri olan yaşlı xəstələrdə ağciyər, qaraciyər, böyrək funksiyaları pozulması insanlarda tətbiq olunur. Çünki bu xəstələrdə açıq ürək əməliyyatından sonra ağırlaşma riski olduqca yüksəkdir.